vəziyyətə baxın. Bu uşaqlar üçündüyü ağız yatırlar, ağız. Ac qarına, bunların üzündəki kədərə, bunların gözündəki o sönmüş ümidlərə bir dənə baxın. Adamın Allahı olar, adam Allahla hərəkət edir. Kanalımıza bir müddət öncə Ucar rayonundan olan bu ailə müraciət etmişdi və bildirmişdi ki, övladlarına baxa bilmədiklərini, övladlarının 3 gündür imkanları olmadığı üçün ac yatdığını və çətinlik çəkdiyini qeyd etmişdi. Artıq bugün ailə kanalımıza xoş xəbərlə geri dönüş edib və bildirib ki, kanalımızda video süjet getdikdən sonra onlara yardım edildiyini və köməklik göstərildiyini bildirib. Bunun üçün də Kanal 13 kollektivinə və rəhbərliyinə öz təşəkkürünü bildiriblər. Bütün kanallara teşekkür ederim, rehberine teşekkür ederim. Ona can sağlığı, uzun ömür arzu ediyorum. Bize kömeğine ettiğine göre çok sağ olsun. Allah size razı olsun. Kollektivize de Allah can sağlığı versin. Çeken kardeşe de Allah can sağlığı versin. O benim kardeşimdir. Ben tek evladım, evin bir kızıyım. Yani üç falan, yani bir tane yoldaşım. Yani hiç kimim yoktu ben. O benim kardeşim. Kanalımız bizim dostum. Kanal 13 bizim dostum. Kanal 13'e teşekkür ederim ki bu aileye, hemşe bu ailenin yanında olup Kanal 13, bütün Azerbaycan'ın yanında olup. Tebrik şey Allah olarak can sağlığı versin. Canı bu aileye kömeli eləyəndən bəri, yaxşı bunlara yardım da olunub, köməli de olunub. Ancaq Kanal 13 bizim yanımızda da. Onların bizim köməli deyəndən sonra bizə uşaqlarıma köməli eləyiblər. Sağ olsun, teşekkür ederim kanalımız. Bir tane evladı, geleceğin saldatlarına herkes el tutursa onu Allah dayak dursun. Biz de Kanal 13 olarak uca milletimize təmənnasız xidmət edirik ve vətəndaşlarımızın kanalımıza bu cür xoş xəbərlə geri dönüş etmesi bizi çok sevindirir ve çektiğimiz əziyyətlerin boşa getmədiyini görürük.